Canının sağlamlığına qalan, sağlamlığını ən öndə tutan tamaşaçılarımız, hər vaxtınız xeyir olsun. Yenə də sizin səhhət deyib görüşünüzə gəlmişik ki, Respublikanın tanınan ən yaxşı həkimlərini məhz biz sizə təqdim edək. Hansı ki, bu həkimlər vasitəsilə sizi çox narahat edən problemlər ilə bizimlə bərabər yox deyə biləsiniz. Bugün də təbii ki, həmin günlərdən biridir və çox sevərək dəvət etdiyimiz həkim qonağı hər birinizə təqdim eləmək istəyirəm. Qonağımız kimdir? Beləliklə, Azərbaycan İmplantologlar Cəmiyyətinin sədri, İmplantit Klinikasının baş həkimi Cabbar Həsənov bizimlə bərabərdir. Doktor, xoş gördük sizi. Xoş gördük sizi. Necə də əhval ruhiyyəniz? Çox yaxşı, çox sevindiricidir. Yəni, yeni sezonun başlaması çox xoşdur mənə. Yenə də bir yerdə olacaq. Və hörmətli tamaşaçılarımızı salamlayıram. Yəni, biz hər zaman sizinləyik. Biz sizi bir narahat edən, bir stomatoloji problemlər varsa, ağız boşluğu bir problemləri, xəstəlikləri sizi narahat edirsə, hər zaman canlı efirdəyik. Zəng eləyə bilərsiniz, problemləri izah edə bilərsiniz, soruşa bilərsiniz, məsləhət ala bilərsiniz. Yeri gəlmişkən telefon nömrələrimi istəyirəm hər birinizə xatırladım, dəyərli tamaşaçılarımız. 012-510-38-06 saylı telefonumuz daim ixtiyarınızdadır, verilişimiz canlıdır. Buyurub, əgər implantlarla bağlı hər hansısa bir sualınız varsa və ümumiyyətlə ağız boşluğunda nə isə sizi narahat edirsə, canlı efirimizdə həkimimizə ünvanlaya bilərsiniz. Söylədiniz ki, doktor, mövsüm yeni başlayır. Demək ki, siz də bilirəm ki, mövsümə necə deyərlər, əli dolu gəlmişsiniz. Çünki daxil olanda da dediniz ki, danışacaq o qədər sözlər var ki, ona görə bir halda ki, əgər səhiyyəmiz günü-gündən inkişaf edirsə, yeniliklər varsa və bu sizin sahənizdə stomatologiyada daha çox özünü biruzə verirsə, niyə də bundan danışmayaq, başlayaq? Buyurun, söz sizdədir. Bilirsiniz, yeni mövsümü mən özüm bilərəkdən məzuniyyətimi sentyabr ayına götürdüm. Bilirsiniz, bu payız bizdə çox gərgin başlayır. Çox gərgin başlayır, amma çox sevindirici başlayır. Bilirsiniz, çox böyük yük altındayıq və o qədər yeni proqramımız var ki, bunları işləyib çatdırmaq lazımdır. Yəni, gərginliklər yeniliklərdən ibarət olur. Təbii. Bilirsiniz, bizim mənim daha doğrusu fəaliyyətim, bir həkimlik fəaliyyətim var. Bir də bu ictimai işlər, yəni bu təhsil sahəsində kurslar, seminarlar, konferanslar. Baxın, bu həftənin 5-ci günü Naxçıvana gedirik. Biz 2005-ci ildən bu tərəfə hər il Naxçıvana gedirik və Naxçıvanın bütün stomatologları yığışır. 3 gün bir yerdə hər şeyi müzakirə edirik, seminar edirik. Hətta buradan gedən bir 40-a yaxın həkim var. Yəni, hər zaman biz öyrəşmişik ki, həkimlər seminara Naxçıvandan Bakıya gəlir. Amma bu çox gözəl bir ənənə qoymuşuq ki, yəni, Bakıdakı həkimlər də Naxçıvana gedir, bizlə Masallıya gedir, Gəncəyə gedir və s. və ilə axıra. Yəni, Azərbaycanın regional inkişaf proqramını, stomatoloji təbii ki, regional inkişaf proqramını qurmuşuq. Bilirsiniz, bizim hörmətli prezidentimizin belə bir fərmanı vardı, bölgələrin regional inkişaf proqramı. Biz də onun içində öz beynimizdə stomatologiyanı qurmuşuq. Bəlkə bir dəstəyimiz ola bilər deyə, bəlkə bir köməyimiz ola bilər deyə. Və bu arada 5-ci gün Naxçıvana gedirik və dediyim kimi 3 gün o kollegalarından bir yerdəyik, onların bütün Türkiyədən bir professor dəvət eləmişik. Doktor, mən özür istəyirəm, davam elətdirərik söhbətimizi, çünki tamaşaçımız var telefon xəttində, istəyirəm ki, çox gözləməsin. Hər vaxtınız xeyir olsun, alo. Alo. Hər vaxtınız xeyir olsun, buyurun, eşidirik sizi. Hər vaxtınız xeyir olsun. Buyurun, xanım. Birinci verilişsiniz, darıxmışdıq Cabbar doktor üçün suallarınızı vermək istəyirik, nəsə öyrənmək istəyirik. Aha. Buyurun, eşidirik sizi, doktor. Damağım ağrıyır. Nəyisə dişləyəndə hiss eləyirəm ki, damağımda ağrı var. Bir neçə dəfə müalicələr eləmişəm, yenə görürəm ki, nəsə sızanaqlar çıxır ağzımın içindən. Nə məsləhət görərdim? Bu müalicələr nədən ibarət olub? Təxminən, qısa. Yəni, nə müalicəsi eləmişsiniz damağınız üçün? İynələr vurublar. Aydındır. Elə mən bunu eşitmək istəyirdim. Təşəkkür edirik. Çox sağ olun zənginizə görə. Çox sağ olun. İnanın ki, tam səmimiyyəm, elə mən də tamaşaçılar üçün, sizlər üçün darıxmışam. Doğrudan mən bu verilişdən zövq alıram. Yəni, insanlar eyni anda minlərlə insana bir tövsiyə versən, məsləhət versən, bir istiqamət versən. Və bu, xanım, artıq bu iynələrlə müalicədən biraz yayınmaq lazımdır. Və daha müasir baxış var diş əti xəstəliklərinə. Yəni, o Sovet dövründə bu iynələr çox dəbdə idi. Və artıq biz dünya stomatologiyasına açılandan sonra, dünya paradontoloji xəstəliklərini öyrənəndən və ya dünya bunu necə eləyir, bunları mənimsəyəndən sonra artıq bu iynələr biraz arxada qalmış oldu. Və bugün diş əti xəstəliklərinə tam fərqli bir baxış var və fərqli bir müalicə metodları var. Yəni, burada mən müalicəni desəm də, yəni siz bir şey eləyə bilməyəcəksiniz, bunlar hamısı
stomatoloqun eləyə biləcəyi bir şeylərdir. Yəni, stomatoloqun müdaxiləsindən sonra onun tövsiyələri ilə siz bir şeylər eləyəcəksiniz və dişləriniz sağlam olaraq qalacaq. Yenə də hər 6 ayda bir stomatoloquza baş vurası olasınız. Yəni, dediyim kimi, o nə müalicəsi eləyiblər deyəndə mənim elə o iynə sözünü orada eşitmək istəyirdim, görürüm, elə bir şey olubmu, olmayıbmı? Yəni, mən çox istəyərdim ki, onları artıq unudasınız. Və dediyim kimi, modern müalicə metodları var və problemin köhlü həlli sayılan müalicə metodları var. Artıq o iynə ilə olan səhti müalicələr biraz arxada qalmış oldu. Və bu səbəbdən də şəhərdə bildiyiniz, tanıdığınız, işini bilən bir stomatoloqa getsəz və ya bizim klinikaya gəlsəz, yəni təkcə siz yaxşı həkim tapın və yaxşı müalicə olunun. Dediyim kimi, bizə də gələ bilərsiniz, bir başqa klinikada müraciət edə bilərsiniz. Yeri gəlmişkən, nəzərinizə çatdırım ki, dəyərli tamaşaçılarımız, həkim danışan müddətdə təbii ki, əlaqə telefonları sizə təqdim olunur. İmplantent klinikasının telefonlarıdır. Bu klinikaya sözün həqiqi mənasında güvənərsiniz. Çünki şəxsən mənim öz seçimim də implantetdir və çox sevərək müraciət elədiyim klinikalardan birincisiz, doktor. Və mən istəyirəm ki, davam eləyək, elə harada qalmışdıq oradan. Çünki biz Naxçıvan səfərindən danışırdıq. Buyurun. Türkiyədən də bir Profesor dəvət eləmişik, Profesor Ertan Ertaş yeni dişlərin bu restorasiyalar, kompozit materiallarının profesordur və o da bizdən gedəcək. Yəni, gördüyünüz kimi bir mini də olsa beynəlxalq bir atmosfer yaratmış orada və bu seminarlar Naxçıvana çox sevilir və hər zaman bizi gözləyirlər. Bu seminarın təşkilatçısı bu tərəfdən bizim implantoloq cəmiyyətidir. Naxçıvan tərəfdə Səhiyyə Nazirliyidir və Naxçıvan Dövlət Universitetidir. Hansı tərkibində tibb fakültəsi var və stomatologiya var və tələbələr də böyük həvəslə gəlirlər bizim bu seminarlara. Bu həftə Naxçıvandayı, gələn həftə Viyana şəhərində, Avstriyada EAO European Association Osteointegration deyiləmə böyük təşkilat var. İmplantologiya üzrə dünyanın ən böyük təşkilatlarından biridir. Onun ildə bir dəfə konferansı olur və çox geniş bir konferansı olur. Biz oradayıq, o konferansdayıq. Ondan sonra bir Qazaxıstan səfərimiz var. Ondan sonra Almanya səfərimiz var. Almanyaya bu rəqəmsal, dijital stomatologiyanı öyrənməyə gedirik. Və bu arada yenilikləri soruşduq. Artıq bizim klinikada Almanyanın Sirona şirkətinin A-dan Z-yə bütün avadanlıqları quraşdırıldı dijital implantasiya üçün. Və bu artıq tam üst bir səviyyədir. Biraz təvəzzüçarlıqdan kənar olsa deyim ki, Azərbaycanda yecanə klinikadır ki, bu qədər avadanlıq var. Və Sirona şirkətinin bütün avadanlıqları var. Bu iş üçün yəni. Və biz onun noyabr ayında ora kursuna gedəcəyik. Amma yenə də 2 həftədən sonra onlar bura gələcək. Bu avadanlığın tam istifadəyə Necə istifadə olunacaqsa onu anladacaq. Bir yerdə bizlə işləyəcəklər, müəyyən bir təcrübə qazanacaq. Təbii ki, sonra onlar bu işləyə vəziyyətdə bizə ötürəcəklər bunun işləmə qaydalarını. Ondan sonra gələcəklər, təbii ki, biz özümüz davam edəcəyik. Yəni, avadanlıq çox üst bir səviyyədir stomatologiyada. Məsələn, düşünün ki, bu stomatologiyada ən çətin işlərdən biri nədir? Ağızdan, məsələn, ölçü alması insanlara çətin gəlir, ağızın içində böyük ölçü filan. Bu ölçüləri belə hamısını rəqəmsala keçiririk. Sadəcə bir işığın düşməsi ilə artıq olur, bəlli olacaq. Bu ölçü necədir? Çənələrdə, məsəl üçün, çənələrin bir-birinə münasibətini bilmək üçün müxtəlif materiallar qoyurduq, dişlədirdik, insan səhv dişləyir, düz dişləyir. Sadəcə çənələr qapanır, bir dənə üstündən ışıq keçir, artıq o hazır. Və ya bütün şəhərin həkimləri, klinikaları bu servisdən istifadə edə biləcək. Məsələ, həkim öz klinikasında aldığı ölçünü, bu laboratoriyaya göndərmək istədiyi ölçünü bu kvalinə bir neçə saniyədən sonra artıq bizim avadanlıqda olacaq. Xatırlayırsınızsa, bir çox şeyləri biz Türkiyəyə göndərirdik və artıq bu şeylərə də burada olacaq artıq. Çünki hamısı müasir texnologiya və eyni zamanda həmin texnologiyanı işlədən çox bilikli, savadlı həkimlər varsa, niyə də özümüzdə diaqnoz qoyulmasın, niyə də özümüzdə ölçü götürülməsin və nəticə itibarilə yenə də siz bu işin peşəkarlarından birisiniz. Doktor, amma sözünüzə qüvvət, yəni bir şey şəxsən mənim də deyək ki, bir patient kimi, bir insan kimi, vətəndaş kimi arzumdur ki, bu keydicilərdən istifadə olunur və nə qədər qorxub ehtiyat eləsən də, təbii ki, stomatologa gəlmisənsə, artıq sənin damağını orada mütəkkinləşdirici iynə vurulmalıdır. Gələcək perspektivlərdə ümumiyyətlə, varmı belə bir şey ki, yəni onu da sizin dediyiniz kimi, hər hansısa bir şüa vasitəsilə bilmirəm, hər hansısa bilmirəm, daha üstdən, bəsit, yüngül.
Yəni, bu mənim arzumdur təbii ki, amma bilmirəm necə olacaq. Sözsüz, bu iynə məsələsi. Bilirsiniz, belə addımlar çox olub. Və inan ki, bəzi insanlar məhz elə o iğnəni vurmasınlar, o keydicini almasınlar deyə bəzən dişlərini itirməyə hazır olurlar, amma vaxtında həkmə müraciət eləmirlər. Belə cəhdlər çox olub. Aplikasiya var, bilirsiniz, o aerozol vurulur. Amma bu... O effekti verir təbii ki. Bu səhti çeytmədir. Sadəcə diş ətlərini çeydə bilir. Amma daha öncələrdə bu tapança tipli bir şeylər vardı. Yəni, bizim damağımız o müəyyən hopa bilir maye, bu anestetik dediyimiz. Tapança tipli bir şeylər vardı, vururdu, damaqdan keçirdi. Amma onda sonra yerində ağrılar vardı. Yəni, belə bir cəhdlər oldu. Çox da uğurlu olmadı keçən illərdə. Təəssüf ki, bu anesteziyasız biz keçinə bilmirik. Mümkün deyil, təbii ki. Mümkün deyil, təbii ki, stomatoloji anesteziyasız cərrahiyası var, diş çıxartması var, dişlərin müalicəsi var. Anesteziyasız keçinmək mümkün deyil, amma məsələn, ümumi anesteziyalar mümkündür. İndi, məsələn, klinikalarda tutaq ki, bəzən uşaqlar heç cür tabi olmaq istəmir. Böyük insanlar var ki, deyir ki, mən yatım, heç nə bilməyim, görməyim, eşitməyim. Yəni, bir qorxusu var. Bəli, yəni bu klinikalarda və ya məsələn, insanın çoxlu dişində müalicə işləri var. Bir dəfə yatızdırma ilə insanın çoxlu dişlərində müalicə eləmək mümkündür. Və ya biz sedasiya hər dəfə bundan danışırıq. Məsələn, çox həyəcan olan insanlarda, qorxu, həyəcan olan insanlarda sedasiya eləyirik və insan tam həyəcanını, qorxusunu tamamən unudur və çox rahat olur, çox konfort olur. Bilirsiniz, o əməliyyat vaxtında insan nə qədər çox qorxursa, həyəcanlanırsa, bəllidir ki, bir çox belə mənfi şeylər, məsələ deyək ki, təzyiqin artması, şəkərin artması, elə bu həyəcandan da... Artıq bu prosesdən bəli yaranır olar və sizin işinizə nəticə itibarı ilə mənfi təsir göstərir olar. Digər problemlər yaradır, digər çətinliklər yaradır əlavə olaraq və bu səbəbdən biz çox vaxt sedasiya üstünlük veririk və anesteziolog çağırırıq, mütəxəssis gəlir, sedasiya eləyir. Və xəstə çox rahat olur. Mən hərdən də insanlara deyirəm ki, buludların üstündə hiss edəcəksiniz özünüzü. Doğrudan yəni belə olur. Və bunlar yarım yuxulu olur. Bir şey də az eşidir. İndi çox maraqlıdır ki, həmin buludların üstündə olan insan, yarım yuxulu olan bir insan sizin orada əmrinizə tabi ola bilirmi? Məsəl üçün, çünki siz müəyyən ölçü var ki, insanı ağzını açır, amma siz deyirsiniz ki, daha geniş aç. Amma yarım yuxulu olan adam artıq, bilmirəm, o fikirləri eşitmək, onlara əməl etmək bir qədər çətin olunmu? Haqlısınız, bunun bəlli bir dozası var. Yəni, stomatologlar üçün bunu anesteziologlar da bilir. Yəni, hara qədər bu yuxunu dərinləşdirmək lazımdır. Və bizim belə işlətdiyimiz bir termin var, pasiyentlər komandalara əməl eləyir. Və pasiyent komandalara əməl eləməlidir sözsüz ki. Sualımız varsa, yəni, biz davam eləyə bilərik. Bu komandaları əməl olunma dərinliyinə qədər onları yatızdırırlar. Və orada tam nəzarətdədir hər an. Əgər pasiyent biraz daha dərin yuxuya gedirsə, bunu həm anesteziolog görür, həm biz hiss edirik və deyirik ki, biraz azaldaq, yəni biraz yuxusu az olsun. Yəni bizim komandaları eşitsin və əməl eləsin. Bəzən deyirsiniz ki, yuxu dərinləşdir ki, eşidir, amma əməl eləmək istəmir, belə tənbəl-tənbəl ağzını açır və bu da sözsüz ki, işi biraz çətinləşdirir. Yəni bəlli bir dozada bu vəziyyəti tuturuq və davam edirik. Bilirsiniz, bu şeylər stomatolojiyada əvvəllər bunlar yox idi. Təbii ki, biz də bəzən əziyyət çəkirdik. İnsanlar eyni deyil axı. İnsanların xarakteri də eyni deyil. İnsanların o qorxuya, həssaslığı da eyni deyil. Və bu səbəbdən də insanların sağlamlıq dərəcəsi eyni deyil. O səbəbdən, yəni bu, görsünüz, fərqli metodlar var. Yəni bu xəstələri ağırsız işləmək üçün, ağırsız onların müalicəsini bitirmək üçün. Amma tam da iğnədən qaça bilmirik açıqcası, onu deyim ki. Və bu anestetiklərdən, bunların inyeksiya olunmasından hələ qaça bilmirik. Əslində, təbii ki, o iğnələrin olması, anesteziyanın olması, yenə də söylürəm ki, yəni çox yaxşıdır, çox rahatdır. Çünki, məsəl üçün, mənim özüm təqribi ay yarım bundan öncə implant elətdirdim. Tamaşaçılar o verilişi də izləmişdilər. Yəni, həmin proses 45-50 dəqiqəyə yaxın bir proses oldu. Mən zərrə qədər orada ağrı hiss eləmədim. Təbii ki, bu mənim özümün bir komfortumdur və eyni zamanda sizə yaradacağım bir şəraitdir ki, əgər mən gərgin olmuramsa, ağrını hiss eləmirəmsə, demək ki, siz də rahat işləyirsiniz. Prosesləri ilə bayaq tamaşaçımız o sualı verirdi. Sadəcə artıq mən ünvanladım deyə biz tamaşaçımızı qoşmadıq hətta ki. Yəni, necə ola bilər ki, mən heç nə hiss eləmədən, yarı yuxulu, hətta orada oturanda da belə deyək ki, o cərrahiyyə masasında oturanda da belə istər-istəmə söylüyürdü ki, mən həyəcanlanıram artıq.
Siz də o sualın cavabını verdiniz. Demək ki, insanları ürəkli olmaq üçün bu dəqiqə hər şərait yaradılıb. Baxın, bəzi insanlarda bu öymə, qusma refleksi var. Ağzına bir qaşıq girdi, ölçü girdi. Bəli, artıq özünün asılı olmayaraq. Biraz əvvəl söylədim, bu bizim o aldığımız avadanlıqların içərisində oral skaner. Yəni, ölçü almaq üçün bir ən müasir bir avadanlıq var. Bu da Sirona şirkətinin ən son modelidir. Və düşünün ki, o öymə refleksi olan insanlarda, qusma refleksi olan insanlarda boğaza toxunan kimi, damağa toxunan kimi bu refleks yaranır. Amma indi ölçülər artıq bir ışıq şüasını, ışığı ki insan hiss eləmir. Yəni, bu qədər yəni dəyişir. Və bir ışıqla çox az, bir neçə saniyə içərisində sadəcə ışığı, o belə ışığı belə sanki belə yanıb sönən bir ışıq kimidir. Və burada ala-ala, yəni biz onu ağıza tutub, ağıza gəzdiririk. Bir dəfə mən sizi dəvət edəcəm, gəlin klinikaya yenə çəkilişlə və bütün bunları biz orada əyanə belə göstərə bilərik insanlara. Və qarşımızda böyük monitor və burada ölçünü ala-ala böyük monitorda biz aldığımız ölçünü görürük. Ağzın harasının ölçüsü alınıb, alınmayıb, yəni harası yaxşı düşməyibsə bir də onun üstündən çəkirik filan. Yəni bunlar sadəcə bir neçə saniyə davam edir və çox mükəmməl bir Amma əsas odur ki, dəqiq ölçü verir sizə. Çünki sizdə orada sözün həqiqi mənasında bir zərgər dəqiqliyi tələb olunur. Çünki biz implant eləyəndən sonra təkrar rengin vasitəsilə baxdıq ki, o necə. Mən orada baxdım ki, doğrudan da orada yəni 1 millimetrin söhbəti belə insan həyatı üçün təhlükəli ola bilər orada sinirə toxunmaq və yaxud da ki, siz daha yaxşı bilirsiniz ki, artıq orada sümüyü lazım olduğundan daha çox yarmaq. Yəni, bu proseslərin hamısında bəli, təbii ki, sizdə zərgər dəqiqliyi tələb olunur. Bilirsiniz, bunlar texnologiyaların işidir və bir də bu texnikaları, texnologiyaları idarə eləmək məsələsi var. Yəni, yenə də hər şeyin sonunda... Artıq burada peşəkar faktoru var. İnsan beyni və insan əli durur. Yəni, hər bir avadanlıq gözəldir. İstənilən vaxt, yəni, sual gəlirsə, dayandıra bilərsiniz. Bizim rejissorlarımıza çox maraqlıdır əslində, çünki biz danışdıqca onlar oradan mənə söyləyirlər ki, yəni, çox yaxşıdır əslində, çünki özlər də həvəslənir ki, sizin klinikalara geçsinlər, çünki o müasir ölçü götürmə, bəzən sizin dediyiniz kimi, biz heç toxunmadan da belə palçıq şəklində, yəni, müəyyən sizdə orada maddələr olur ki, onu ağıza taxıb, dişin ölçüsünü filanı almaqla. Yəni, bizdə də belə deyək ki, haradasa məhz bu sahədə bir balaca qorxan insanlar var. Əslində, onlar üçün çox maraqlı və çox yeni bir xəbər vermiş olursunuz. Ona görə onlar diqqətlə dinləyirlər və bunu mənə bildirirlər ki, mən sizə təşəkkür edirəm məhz buna görə ki, yəni, müasir texnologiyanı Azərbaycana sırf olaraq və birinci olaraq sizin implantant klinikası gətirir. Bəli, dediyim kimi, bu texnologiyaları bəllidir, yəni, hər hansı bir maşın, texnika, yəni, misal üçün, deyək, sizin bu kamera mükəmməldir. Amma onun arxasında da bir mükəmməl operator olanda iş mükəmməl olur. İdarə etmə məsələsi, bəli. Bu avadanlıqlar gəlirsə, bu avadanlıqların da mükəmməl öyrənilməsi və işlənməsi tələb olunur. Onunca söylədim ki, bir kurs bu dəfə Almanya'dan bura gəlirlər və biz gedəcəyik və 2019-cu ili biz artıq bu bir cəmiyyət tərəfindən, Azərbaycan implantologlar cəmiyyəti tərəfindən belə düşünür ki, 2019-cu ili Azərbaycanda digital implantologiya ili elan eləyək və ya digital stomatologiya ili elan eləyək. Yəni, bu digitallıq, bu rəqəmsal texnologiya çox böyük dəyişiklə gətirir və çox böyük üstünlüklə gətirir, çox böyük dəyiklik gətirir. İnsanları bir çox əziyyətlərdən, bildikləri, hər zaman belə onları sıxan, narahat eləyən, qorxuya salan bir çox problemlərdən rahatlaşdırır, uzaqlaşdırır. Yəni, bir insan, deyək ki, ağzından bir dəfə siz palçıq deyək, sizin təbii ki, ölçü materialları ilə ölçü alınan insan bir dəfə digital ölçü alındıracaqsa, artıq yer-göy qədər fərq hiss eləyəcək. Çox rahat, sadəcə ağzına ışıq düşməklə bu şeylər alınacaq. Və bir də nəzərə alın ki, bu alınan ölçü həmin anda keçir digər monitora, digər kompüterə və dişlər artıq orada modelirovq olunur. Əvvəllər diş texniki otururdu, çənənin buradan ölçü alınırdı, sonra ondan cipsdən model tökürdü, cips modeli qoyurdu, başlayırdı cips modelin üstündə mumu qızdıraraq yavaş-yavaş işləyirdi. Bu uzun bir zaman alırdı. İndi buradan alınan ölçü bir neçə saniyədən sonra və ya bir saniyədən sonra belə artıq monitordadır və modelləşdirmə gəlir. Yəni, o insan kimin ki dişidir,
otura bilər həkimin yanında. Həkim orada onu modelirov gelir, modelləşdirir, forma verir. Enini, boyunu, uzununu, önə çıxmasını, arxada qalmasını, qısası dişi necə görmək istəyirik. Və pasiyent də istəsə belə otura bilər yanında, hə, dişim bu qədər uzun olsun, bu qədər qısa olsun. Yəni, bu yəni hamısı, özü artıq dizaynla da verə bilir, həm də görə-görə eyni vaxtda. Bu dediyim diş texniki oturub laboratoriyada saatlara, günlərə elədiyi işi saniyələrdə həkim və pasiyent bir yerdə eləyəcək. Və pasiyent baxacaq, hə, belə olsun, bu uzunluqda olsun, bu formada olsun, istədiyi bir formada, uzunluqda, eyni filan, hər şey yəni. Bu bunların bir yerdə, yəni həvəsi varsa pasiyentin təbii ki, bir yerdə eləyir və deyək ki, bir nümunəsini görmək istəyir. Həmin anda bizim İtaliyanın Microle şirkəti var və bu Microle şirkətindən biz dental printer almışıq və bu kompleksə daxildir və bu dental printer məsələ, o diş texniki o modelləşdirməni saatlara, günlərə eləyib, sonra onu yenə saatlara, günlərə pişirdiyini bu virtual monitorda olan modelləşdirmə, hər hansı forma bəyənildi. Yetər ki, bir düyməni sıxmaqla printer, 3D printer onu print eləyəcək. Dişlər bizim hər zaman kağızı çap elədiyimiz kimi o asanlıqda diş çap olunacaq. Və bu diş printerdən çıxacaq. Az bir zaman içərisində artıq dişin nümunəsi və ya müvəqqəti diş hazır. Pasiyentin ağzına taxılacaq ki, pasiyent dişsiz getməsin. Aha. Doktor, mən təşəkkür edirəm sizə. O qədər ürəklə danışırsınız ki, bəzən adam istəyir ki, gedib bütün dişlərini yenidən qəşəng yığdırsın. Gözəl bir şey ki, dediyiniz kimi insan özü də artıq o prosesdə iştirak edə bilir. Mən sizə təşəkkür edirəm. Artıq verilişimizin sonuna gəlib çatdıq. Doğrudan da hər zamanki kimi bugünkü də söhbətiniz çox maraqlı idi. Bir daha təşəkkür edirəm sizə. Sağ olun. Və dəyərli tamaşaçılar, təbii ki, xüsusi təşəkkürüm həm də sizin üçündür. Niyə? Çünki heç zaman bizi yalnız qoymursunuz. Bu gün də həmçinin. Amma bir daha hər birinizə xatırlatmaq istəyirəm ki, bugünkü qonağımız Azərbaycan İmplantologlar Cəmiyyətinin sədri, İmplantent Klinikasının baş həkimi Cabbar Həsənov idi. İmplantent Klinikası çox güvənilən klinikadır. Dişlə bağlı, ağız boşluğu ilə bağlı nə problemləriniz varsa orada həyata keçirə bilərsiniz. Görüşmək ümidi ilə söyləyirəm. Allah əmanət olun.